beynəlxalq tibbin tələblərinə cavab verən, son dərəcə müasir tibbi cihaz və avadanlıqlarla təmin olunmuş Vimay Medtib mərkəzində xaricdə təhsil almış yüksək ixtisaslı mütəxəssislər çalışır. Hazırda dünya standartlarına uyğun şəkildə fəaliyyət göstərən səhiyyə ocağında laboratoriya, şua diaqnostika, toplerografiya, rentgen, kardiologiya, ekokardiografiya, elektrokardiografiya, cərrahiyyə, laparoskopiya, ginekologiya, urologiya, endoskopiya, terapiya, pediatriya, lor, gastroenterologiya, hidrokolonterapiya, diode lazer epilyasiyası, fizioterapiya və digər xidmətlər fəaliyyət göstərir. Hal-hazırda gördüyünüz kimi rinoseptoplastika əməliyyatı gedirdi. Bizdə Vimay klinikasında rinoseptoplastika əməliyyatı 45 dəqiqə əməliyyat müddəti çəkir və hal-hazırda gördüyünüz kimi xəstənin də əməliyyatdan sonra heç bir şişmə və yaxud göyərmə olmadığını şahidisiniz. Vimay klinikası sizin sağlamlığınız və gələcəyiniz üçün ən etibarlı tibb mərkəzidir. Ünvan Binəqədi rayonu Məmmədəmin Rəsulzadə qəsəbəsi Məsud Davudoğlu küçəsi 12A. Əlaqə 077-539-93-00 012-568-39-93.